Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi emektar artist Məcnun Hacıbəyov bugün 86 yaşında koronavirustan vəfat edib. Bir yaz kulis azı istinadən mərhum aktör haqqında maraqlı faktları təqdim edir. Məcnun Salamoğlu Hacıbəyov 1935-ci il oktyabrın 5-də Quba rayonunun 2-ci Nüqədi kəndində 9 uşaqlı ailədə anadan olub. 10 illik orta məktəbi bu kənddə bitirən aktör 1961-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin aktyorluq fakültəsinə daxil olub. Aktör orta məktəbi bitirəndən sonra Sumqayıt şəhərindəki zavodların birində işə düzəlir. Günlərin birində işdən çıxıb şəhəri gəzərkən küçədə asılan afişaların birində Quba Dövlət Teatrının aktyorlarının tamaşa göstərəcəklərini görür. Tamaşa təqdim olunan günü bilet alıb tamaşaya baxır. Tamaşaya baxan zaman oradakı aktyorlardan daha yaxşı obraz yaradacağına əmin olur. Sonra işdən icazə alıb Quba Dövlət Teatrının direktorunun qəbuluna gəlir. Direktorla görüş zamanı 10-cu sinfi bitirdiyini, texniki məktəb oxuduğunu və zavodda işlədiyini bildirir. İsrarla aktyor olmaq istədiyini deyir. O isə cavabında aktyora səsinin olub-olmamasını soruşur. Ondan Bayat Şiraz oxumağını istəyir. Aktyor direktorun dediyi nədir? Səs onun xoşuna gəlir və onu Quba Dövlət Teatrına aktyor kimi qəbul edir. Məcnun Hacıbəyov aktyor kimi fəaliyyətə başlayır. Lakin o dövlər aktyoru qız verilmədiyindən evlənmək ərəfəsində işdən çıxır, sevdiyi qızla ailə qurandan sonra yenidən teatrdakı işinə qayıdır. Günlərin birində isə Milli Dram Teatrının rejissoru Tofiq Kazımov Quba Teatrında tamaşa qurur. Məcnun onunla bərabər gələn rəssamla dostluq edir. Sonra İzzətlə Tofiq Kazımovun yanına gedir. Tofiq Kazımovun məsləhəti ilə o İncəsənət Universitetinə sənədlərini verir. Sonradan Milli Dram Teatrına işə düzəlir. Lakin teatrda maaş az olduğundan 16 il zavodda gecə növbəsində fəhli işləyir. Bunu isə aktyor böyük sir kimi saxlayır, heç kimə heç nə demir. Aktyor müsahibələrinin birində həmin günləri belə xatırlayır, onda filmlərə çəkilmək üçün kinostudiyaya getmək və hansısa rejissorun yanında gəzmək lazım idi ki, səni görsünlər, tanısınlar. Şahmar Ələkbərov məni çoxdan tanıyırdı və rejissor olduğu Qəzəlxan filminə məni dəvət etdi. Filmin operatoru Rus idi. Operator Şahmara sual verdi ki, bu aktyor indiyə kimi harada idi? Niyə bu aktyoru filmlərə çəkməyiblər? Şahmar dedi ki, bizdə yaramaz insanlar çoxdur, ona görə bu aktyor filmlərə çəkilmədi. Film çəkən rejissorların əksəriyyəti dostu, qohumu, tanışı olan onları yaltaqlanan, rüşvət verən aktyorlara üstünlük verirdilər. Bu səbəblərdən mən filmlərə demək olar ki, çəkilmədim. Rüşvət verib filmə çəkilirdilər. Rejissor aktyora çatacaq məbləğin yarısını və ya üçdə birini özünə götürürdü. Çünki bu əvvəldən aktyorlar razılaşdırılırdı, aktyor canavar balası evlənmək istəyirəm, gənclik macerası, göz həkimi, gülüş sanatoriyası, kişilər, qatarda Qəzəlxan Yarımştad kimi film və televiziya tamaşalarında yada qalan obrazlar ifa edib. O, yalnız Solğun Çiçəklər tamaşında Əbdül rolunu oynamadığı üçün heyfsilənib. 1999-cu ilin 13 iyulunu həyatının ən ağrılı günlərindən biri kimi xatırlayır. Həmin gün aktyorun ömür gün yoldaşı Zahidə xanım 57 yaşında faciəli şəkildə dünyasını dəyişib. Aktyor tamaşaçıların yaddaşında daha çox qatarda televiziya tamaşasındakı Fatı və Yarımştad tamaşasındakı Murtuz kimi qalıb. Məcnun Hacıbəyov vaxtilə Zərnigər Ağa kişi evanı dəlicəsinə sevib. Zərnigər xanımın ölüm xəbərini eşidəndə aktyor çox məyus olub. Sevdiyi qadının evdə tənha şəkildə ölməsi xəbərini alan aktyor göz yaşını saxlaya bilməyib, can Zərnigər, sənə qurban olub. Axı niyə belə etdi? Zərnigərla bir kəndənəm onu məndən yaxşı kimsə tanıya bilməz. Yazığın heç kimi yoxdur. Tənha bir qadın. Anası da çoxdan rəhmətə gedib. Ailə qurmadı. Mənim onu sevməyim isə uzun söhbətdir. O xəstəxanada olanda hər gün yanına gedib baş çəkərdim. Saatlarla dərdləşərdi. Çox heyif ayaqlarım işləmir, gezə bilmirəm. Mənim dilimdən ona başsağlığı verin. Deyin ki, məni bağışla, Zərnigər Məcnun sənin dəfninə gələ bilməyəcək. Əməkdar artist Məcnun Hacıbəyovun Ceyhun və Pərviz adında iki oğlu, Zülfiyə adında bir qızı, 7 nəvəsi və 3 nəticəsi var. Aktyora xalq artisti adı verilməyib. Bu barədə ona sual verəndə deyir, deməli, mən buna layiqəm. Sadəcə olaraq vermirlər. Canları sağ olsun. Bir dəfə bir neçə deputat mənim barəmdə Mədəniyyət Naziri Əbülfəz Qarayevə danışıblar. Əbülfəz Qarayev də məni tanımadığını deyib. Bəlkə də Əbülfəz Qarayev həmin dövrdə teatrının olduğunu bilmirmiş. Mən isə həmin dövrdə qocaman aktyorlarla işləmişəm. O 1970-1980-ci illərdə cavan oğlan olub, bəlkə də heç teatrla maraqlanmırmış. Yəqin buna görə də məni tanımır. Həyat yoldaşının vəfatından sonra evini satıb övladları üçün ev alır. Özü isə kəndə qayıtmaq istəyir. Həmin vaxt vəziyyəti Akademik Milli Dram Teatrının direktoru Həsən Ağa Turabova izah edir. O, aktyoru ev alacağına söz verib teatrdan getməməsini xahiş edir.
Bundan sonra Turabov teatrın binasında bir otağı boşaltdırıb, içərisini təmir etdirib Məcnun Hacıbəyova verir. Aktyorun həyat yoldaşı rəhmətə gedəndən sonra bir xanımla münasibəti varmış. Bir gün Turabov ona deyir ki, onsuz da hamımız bilirik, arada gəlsin yeməyinə, paltarının yuyulmasına kömək etsin. Beləcə aktyor bir müddət teatrdakı işinə davam edir. Ancaq Turabov direktor vəzifəsindən azad olunandan sonra onun yerinə gələn Əli Abbas Qədirov elə ilk gündən ona teatrdakı otağı tərk etməyə tapşırır. Məcnun Hacıbəyov ərizə yazaraq teatrdan çıxır və kəndə köçür. Lakin bir müddət sonra Əli Abbas Qədirov onu yenidən teatra çağırır. 4 il təkrar orada yaşayan və işləyən aktyor təqaüdə çıxandan sonra ikinci və sonuncu dəfə doğma teatrından uzaqlaşır. Müsahibələrinin birində deyil, biz hələ dilənçi gününə düşməmişik, amma düşə bilərik. İsrafil İsrafilov teatra direktor təyin olunduqdan sonra məni yanına çağırtdırdı. Bildirdi ki, 40 illik fəaliyyətimlə bağlı mənə teatrın büdcəsindən aylıq 200 manat pul veriləcək. Çox sağ olsun, sənətimə qiymət verdi. Azərpaşa Nemətov isə direktor təyin olunanda həmin mükafatı dayandırdı. Teatr büdcəsinin az olmasını əsas gətirdi, aktyorun bir müddət əvvəl də ölüm xəbəri yayılıb. Məcnun Hacıbəyov bugün doğma kəndində Quba rayonunun 2-ci Nüqədi kənd qəbristanlığında torpağa tapşırılıb.